Qida Təhlükəsizliyi Agentliyi kinder yumurtalarının satışdan yığışdırılması ilə bağlı sahibkarlara müraciət edib. Belə ki, İtaliyanın Ferrero şirkətinin Belçikada yerləşən müəssisəsində istehsal olunan son istifadə müddəti 20 aprel 21 avqust 11 iyul 7 oktyabr 2022-ci il tarixli bəzi məhsullarında təhlükəli qida infeksiyasının olması ehtimalı ilə bağlı həmin məhsul partiyaları geri çağırılıb. Bununla bağlı Qida Təhlükəsizliyi Agentliyi tərəfindən aparılan araşdırmalar zamanı həmin dövrü əhatə edən məhsulların ölkəmizə də idxal olunduğu müəyyənləşdirilib. Eyni zamanda agentliyə 6 aprel tarixində Avropanın qida və yem üzrə sürətli xəbərdarlıq sistemləri vasitəsilə bununla bağlı bildiriş daxil olub. Ölkəmizə idxalı zamanı bu məhsullarda risk əsaslı nəzarət tədbirləri çərçivəsində aparılan müayinələr nəticəsində hər hansı uyğunsuzluq, həmçinin salmonella bakteriyasının törədicisi aşkarlanmasa da, Ferrero şirkəti tərəfindən həmin partiyaların satış bazarlarından geri çağırılması və bu məhsulların həssas əhali qrupu tərəfindən istehlak edilməsi nəzərə alınaraq, agentlik tərəfindən sözü gedən dövrü əhatə edən məhsulların dövriyədən çıxarılması, geri çağırılması ilə bağlı sahibkarlara rəsmi məktublar göndərilib. Akta bəyan edir ki, sözü gedən şirkətə məxsus son istifadə müddəti 20 aprel 21 avqust 11 iyul 7 oktyabr 2022-ci il tarixli qeyd olunan məhsulların idxalçı şirkətlər tərəfindən geri çağırılması qısa müddətdə təmin olunmalı və bununla bağlı agentliyə məlumat verilməlidir.